yaxın saxlarda küçəyə çıxmaqla bağlı icazə qaydaları açıqlanacaq. Bunu Nazirlər Kabinetinin mətbuat katibi İbrahim Məmmədov deyib. Daxili İşlər Nazirliyinin rəsmisi Əziz Baxışov isə deyib ki, vətəndaşlar elektron qaydada icazə aldıqdan sonra küçəyə çıxa biləcəklər. Vətəndaşa paytaxtın Nizami rayonuna getməsinə icazə verilibsə, bu Xətai rayonunda saxlanılsa, bu artıq karantin qaydalarının pozulması deməkdir. Bugün Nəqliyyatın İdarə Etmə Mərkəzi xəritə üzərində işləyir. Qurumlardan aldığımız məlumatlar əsasında avtobusları xəritə üzərindən yerləşdirmişik. Bunu Nazirlər Kabineti yanında operativ qərargahın brifingində Bakı Nəqliyyat Agentliyinin rəhbəri Vüsal Kərimov deyib. Əgər vətəndaşlar qaydalara riayət etməsə, biz müntəzəm marşrut xətlərinin hərəkətini dayandıracağıq. Bununla bağlı operativ qərargaha müraciət edilib deyə o bildirib.